Damla Neşriyatı, İkinci Sinif Mentik, Beyin Gimnastikası Kitabı, Sayfa 67, Sual 5. Bu sualımız şekiller bölmesine aittir. Bize bir cedvel verilmiştir. Cedvelin her bir hanasında figürler, figürlerin içerisinde de yine tesvirler gösterilmiştir. Biz burada cedvelimize hem sətirlər üzrə, yəni bu istiqamətdə, həm də sütunlar üzrə baxsaq nəticə dəyişməyəcək. Sonda doğru cavabı əldə edəcəyik. İndi isə sətirlər üzrə cədvəlimizə baxaq. Yenə də qeyd edirəm. Mən indi sətirlər üzrə baxacağım. Amma əgər siz sütunlar üzrə də baxsaz, bu zaman nəticə dəyişməyəcək. Gördüyümüz kimi, cədvəlimizin 3 sətri mövcuddur. İlk sətirdə 4 bucaqlı, 3 bucaqlı dairə verilmişdir. İkinci və üçüncü sətirdə də figurlar eynidir, sadəcə onların yeri dəyişib. Həmçinin də figurların içərisindəki təsvirlər də xanalar üzrə eynidir, sadəcə onların yeri dəyişir. Biz üçüncü sətrimizə baxsaq, görərik ki, burada olmayan figur dairədir. Üç bucaqlı və dörd bucaqlı var, dairə yoxdur. Deməli, dairə olmalıdır. İndi isə figurların içərisinə diqqət edək. Bənövşəyi rəngli figur var. Yaşıl rəngli figur var, amma ulduz yoxdur. Deməli, dairənin içərisində ulduz olmalıdır. Sarı rəngli ulduz olmalıdır. İndi isə biz bəndərə baxırıq. Görürük ki, burada dairə içərisində ulduz B bəndində verilib. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.